Sumqayıt Şəhər Cümə Məscidinin və Uşaq Xəstəxanasının təşkilatçılığı ilə 40-a yaxın astaminatlı ailənin övladı sünnət edilib. Bu münasibətlə keçirilən tədbirdə çıxış edən Qafqaz Müsəlmanlar İdarəsinin bölgə qazısı Rauf Sərdarov hər kəsi salamlayıb və tədbirin əhəmiyyətindən danışıb. Digər çıxış edənlər də ölkə rəhbərliyi tərəfindən astaminatlı ailələrə göstərilən diqqət və qayğıdan bəhs ediblər. Bu diqqətə görə Prezident İlham Əliyevə minnətdarlıq ediblər. Çıxışlardan sonra uşaqlara hədiyyələr paylanılıb. Artıq demək olar ki, Sumqayıt Şəhər Cümə Məscidi bu tədbirləri ənənəvi olaraq davam edir. Baxmayaraq bugün pandemiya dövrüdür, amma biz o xeyri işimizdən qalmamışıq və daim bizə müraciət edən ailələrin yanında olmuşuq, çalışmışıq ki, onların övladlarının sevincli, xeyirli günlərində onların yanında olaq. Və bu ənənəni istəyirik inşallah bundan sonra da davam etdirək, gələcək nəsillərə satıraq. Bugün biz bu məsciddə bunu qeyd elədik və arzu edirik ki, gün o gün olsun gedək işğal olmuş torpaqlarımızın məscidlərində orada belə xeyriyyə tədbirləri davam edək. Daha sonra uşaqlar Sumqayıt Şəhər Uşaq Xəstəxanasında sünnət ediliblər. Lalə Əliyeva, Şəmsdan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.